Əvvəlcə bu ABŞ kongresmeninin rüşvətlə ələ alınması barədə danışmaq istəyirəm. Bilirsiniz, indi artıq bütün sənədlər ortaya qoyulub, prokurorluğun iddianaməsi hazırdır, mətbuata da çıxıb və oradan aydın görünür ki, demək, həmin kongresmenin sənədlərinə, yazışmalarına əl qoyulub və bütün hər şey ortalıqdadır. Bank köçürmələri ortalıqdadır, səfirliklə danışıqları ortalıqdadır. Hansı tarixlərdə, hansı məqsədlərlə pulu aldığı ortalıqdadır. Üst-üstə 600 min dollara qədər ona pul verilib. Hətta səfirlə danışıqları da var ki, hansı işi necə görəcək, hansı replika verəcək, hansı çıxış eləyəcək, təsəvvür eləyin. Və bunun ortaya çıxmağı böyük bir rüsvayçılıqdır Azərbaycan adına. Baxın, dünyanın hər yerində rüşvət halı olur. Əlbəttə, Azərbaycan kimi çox nadir ölkələrdə olur. Biz bir 5-10 ölkəyik ki, burada rüşvət, korrupsiya dövlət siyasətidir. Amma rüşvət prinsipi hər yerdə olur və indi bizim danışdığımız situasiyada rüşvəti alan elə Amerikalıdır, özdə kongresmendir. Biz bundan əvvəl Almanların, İtalyanların, İspanların, Bolqarların, başqa qabaqcıl ölkələrin nümayəndələrinin də Azərbaycan hökumətindən rüşvət alması halları ilə rastlaşmışıq. Yəni, rüşvət alanlar hər yerdə var. Amma dövlət səviyyəsində rüşvət bu yalnız baş tutmamış dövlətlərdə olan bir hadisədir. Və indi Amerika kongresmeninin bu rüşvət işinin açılması nəyi ortaya qoyur? Azərbaycanda xarici ölkələrin siyasətçilərini ələ almaq dövlət siyasətidir. Və o rüşvəti kimsə cibindən verməyib, hansısa bir işini keçirməkdən ötürü, hansısa bir müqabiləni, kontraktı udmaqdan ötürü verməyib onu. O rüşvət dövlət adından, dövlət əmlakı ilə, dövlətin vəzifəli şəxslərinin iştirakı və təşkilatçılığı ilə verilib. Və bu, Azərbaycan dövləti adına utanc gətirir. Deməli, Azərbaycan hakimiyyətinin nəzarətində olan neft-qaz şirkəti eləyir bunu və demək, ortada səfirliyin də iştirakı var. Bu qədər biabırçılıq yəni. Azərbaycanın Avropa Şurasındakı o ifşadan sonra, bilirsiniz ki, Avropa Şurasında bu kürü diplomatiyasının ifşasından sonra xüsusi bir qətnamə çıxdı. Avropa Şurasının tarixində belə bir şey yoxdur və təsadüfi deyil indi Avropa Şurası Azərbaycan əlaqələrindəki bu ritorikanın bu qədər sərt olmağı. Əslində, kökü ona gedib çıxır. O vaxt ki, Avropa Şurasının deputatlarını satın almışdılar, o Strasser siyasının qabağını almaqdan ötürü, demək, Azərbaycan hakimiyyətinin təmsilçiləri onlarla deputata pul paylamışdı orada, 50 milyon avrodan artıq pul xərclənmişdi, məxsus olaraq Avropa Şurası Parlament Assambliyasında. Onda sübut olundu ki, bu dövlət səviyyəsində satın alma olub. Yəni, bunu Azərbaycanda hökumət təşkil edir. Bu, bir nəfərin bir nəfərlə olan cinayətkar əlaqəsi deyil. Kiminsə öz şəxsi maraqları üçün kiməsə rüşvət verməsi hadisəsi deyil. Bunun altını cızıram ki, yəni bu dünyanın hər yerində az da olsa baş verən rüşvətlərdən bu çox fərqlidir. Bu, dövlət səviyyəsində həyata keçirilən rüşvətdir. Dövlət səviyyəsində xarici ölkələrin siyasət adamlarını ələ almaq cəhdidir. Ona görə baxın, bu hadisənin ifşası Azərbaycandakı bu rüşvət korrupsiya piramidasını ifşa edir. Bütün dünyanın gözləri qarşısında sübut edirlər Azərbaycanın hakimiyyətinin rüşvətin içində olduğunu. Bu, həm də əlbəttə ki, müəyyən mənada cavab kimi də qiymətləndirilə bilər. Çünki Azərbaycan hakimiyyəti xeyli müddətdir ki, başlayıb yandaş media vasitəsilə, şübhəsiz ki, xüsusi xidmət orqanlarının hazırladığı, amma yandaş hökumət mediasının çap elədiyi müəyyən o analitik dırnaq arası yazılarda Avropa İttifaqı və ABŞ Azərbaycanda vətəndaş cəmiyyətini maliyyələşdirməklə Azərbaycanın daxili işlərinə qarışmaqda ittiham edilir. Artıq açıq ittihamlar gedir həmin bu yandaş mediada. İndi səfir çox açıq danışıb. Bəli, mən də razıyam sizinlə ki, mən xeyli müddətdir ABŞ səfirlərinin belə açıq müsahibələr verdiyini görməmişdim. Ümumiyyətlə, bu normaldır ki, diplomatlar açıq söhbətlərdən qaçırlar. Bu, onların işi deyil, onların işi ünsiyyəti qoruyub saxlamaqdır. Amma görünür, artıq başqa variant qalmadığına görə bir çox şeyləri açıq dedilər. Və o cümlədən orada o altı cızlan açıqlamalardan biri də bundan ibarət idi ki, ABŞ-ın müəyyən ki, fondları var bütün dünyada, bu Azərbaycana aid məsələ deyil ki, USAID bütün dünyada vətəndaş cəmiyyətinə azad mətbuatı dəstəkləyən bir fonddur. Amerika Kongresi tərəfindən maliyyələşdirilir
Və dünyanın hər yerində onlar proqramlar həyata keçirirlər. Baxın, məsələn, bu gündə Qəzzadan nə boyda böyük bir əməliyyat keçirdilər, humanitar əməliyyat keçirdilər. Vaxtı ilə Azərbaycanın qaçqınlarına 100 milyonlarla dollar yardımlar eləyiblər. Azərbaycanın dövlət institutlarına olmazın qədər yardımlar eləyiblər, 100 milyonlarla dollar. Həmin fond, Amerikan fondu, eyni zamanda açıq şəkildə bütün dünyada həm vətəndaş cəmiyyəti institutlarını, həm də azad mətbuatı dəstəkləyir və səfir müsahibəsində deyir ki, gizlin heç nə olmuyor, Azərbaycan tərəfi bundan xəbərdar olur. Yəni, ABŞ nə edir? ABŞ dünyanın hər yerində azad mətbuatı və vətəndaş cəmiyyətini dəstəkləyir. Məsələn, indi Azərbaycan hökumətinin əsas hədəfində olan qurumlardan ikisini biz nümunə kimi çəkək. Mən indi dəqiq bilmirəm, açığı bu hökumətin verdiyi məlumatlardır. Bunlar hələ aşkarlanmayıb, təsdiq olunmayıb, o cümlədən zərər çəkənlər həbsdədirlər və onlar təsdiq eləməyiblər ki, bu doğrudur. Amma biz fərz eləyək ki, lap doğrudur, hökumət iddia edir ki, məsələn, hansısa qərb fondları Toplum TV-yə qrant verirlərmiş. Yaxşı, Toplum TV-yə qrant verib ondan nə alıblar ki? Toplum TV fəaliyyətdə olduğu müddətin ərzində biz hamımız şahidik ki, çalışıb ki, tərəfsiz media orqanı olsun. Toplum TV-də hər həftə yapıcılar danışıblar. Toplum TV-ni pul verib yaradıb deməyiblər ki, get Amerikanı müdafiə elə, təbliğatını apar, Avropanın təbliğatını apar, ya da get hökuməti yıx. Elə deməyiblər ki, azad media yaradıblar da və azad mediyadan kim bəhrələnib? Bizdən iki dəfə artıq yap bəhrələnib. Gidin oturun sayın, baxın görün bizim neçə çıxışımız olub, yapıcıların orada neçə çıxışı olub. Yəni, azad medianı dəstəkləmək bir başqa şeydir və bu legal bütün dünyada Avropa İttifaqının və ABŞ-ın gördüyü işdir. Bir də var ki, sən kongresmenə rüşvət verirsən ki, mənim xeyrimə orada bir çıxış elə. Deməli, bunun fərqinin altını cızıram mən. Yaxud, məsələn, Anar Məmmədlinin, ölkənin tanınmış hüquq müdafiəsinin Haber mükafatının laureatı olan Anar Məmmədlinin rəhbərlik elədiyi seçki, monitoring və demokratiyanın tədrisi mərkəzinin işi. Yəni, biraz seçki ilə əlaqəsi olan adamlar bilirlər ki, Azərbaycanda yerli müşahidəçiliyi məhz Anar Məmmədlinin rəhbərlik elədiyi bu QHT təmin edib. Baxın, axırıncı dəfə rəqabətli seçki nə zaman olub Azərbaycanda? Olub 2013-cü ildə. Hörmətli Cəmil Həsənli bizim vahid namizədimiz olanda, Milli Şuranın vahid namizi olanda. O zaman Azərbaycanda yerli müşahidəçiliyi kim həyata keçirdiyib? Həmin Anar Məmmədlinin rəhbərlik elədiyi yerli seçki müşahidəçiləri. Yaxşı, deməli o əlbəttə ki, bu işi görəndə yəqin ki, hansısa beynəlxalq qurumlardan o yardım almışdı ki, minin üzərində müşahidəçini bu işə cəlb eləyə bilmişdi. Amma o müşahidəçilərə kimsə deməmişdi ki, gedib hansısa namizədin xeyrinə sən sənət tərtib elə. O müşahidəçilər heç kimin tanımadığı, bizim də tanımadığımız adamlar onları hansısa bir seçmə üsulu ilə seçmişdilər. Onlara təlim vermişdilər və onlar gedib gördüklərinin protokolunu yazmışdılar. Yəni Azərbaycana, biz Azərbaycanlılara lazım deyilmi ki, Azərbaycanda yerli seçki müşahidəçiliyi institutu formalaşsın? Lazım deyil bizə. Biz Azərbaycanlılara lazım deyilmi ki, ayrı-ayrı sahələrdə, məsələn, həmkarlar ittifaqları formalaşsın? Lazım deyil bizə. Biz Azərbaycanlılara lazım deyil ki, ölkədə hökumətdən asılı olmayan hüquq müdafiəçiləri olsun və onlar məsələn ölkədəki işgəncələrlə bağlı, hüquq pozuntuları ilə bağlı hesabatlar hazırlasın. Yəni, bu tamam başqa bir şeydir, əziz həmvətənlər. Yer gəlmişkən, orada burada danışırlar, bizə də çamur atmağa çalışırlar. İndi istəyirəm, indi yeri gəlmişkən altını cızıram ki, mən bütün həyatım boyu heç vaxt QHT işində olmamışam, heç zaman, heç yerdən bir manatda qrant filan almamışam. Yəni, indi onu müdafiə eləyir kimi görünürəm, onun üçün bunun izahatını verdim. Söhbət ondan gedir ki, Avropa İttifaqı və ABŞ-ın demokratik təsisatları möhkəmləndirmək üçün azad mətbuatı, hüquq müdafiəçilərini, vətəndaş cəmiyyətinin üsullarını möhkəmləndirmək üçün ayırdığı qrantlar dövlətlərin daxili işinə qarışmaq deyil. Bunu bir Rusiya belə qəbul edir, bir Belarus, bir də Azərbaycan. Bu bütün dünyada normal bir haldır. Vətəndaş cəmiyyətini, azad mətbuatı dəstəkləmək. Amma görün, Azərbaycan nə işlə məşğul olub? Azərbaycan başqa ölkənin siyasətçisini satın alıb, nədən ötürü? Özünün siyasətinin Amerika Kongresində təbliğ olunmasından ötürü. Yer gəlmişkən, bu hadisənin, bu kongresmenin
rüşvətlə satın alınması hadisəsinin ortaya çıxardığı bir məqama da sizin diqqətinizi cəlb eləmək istəyirəm. Əziz həmvətənlər, siz görürsünüz ki, bir qayda olaraq Azərbaycan hakimiyyət nümayəndələri ilə İlham Əliyevin özündən başlayaraq, üzü aşağıya bütün funksionerlər elə danışırlar ki, bizə nə Avropa İttifaqı lazımdır, nə ABŞ lazımdır, biz heç onların sözlərini də fikir saymırıq, onlar nə deyirlər desinlər, bizi maraqlandırmır. Əsasən belə ritorika ilə danışırlar. Amma əslində görürsünüz, bir o qədər də tanınmayan kongresmenin hansısa bir epizod üzrə çıxış eləyib, özdə nə deyəcək? Azərbaycanın islahatını tərifləyə bilməz, islahat yoxdur axı, Azərbaycanın iqtisadi inkişafını tərifləyə bilməz. Orada deməli, həmin o rüşvətin predmeti o imiş ki, Azərbaycanın bu antiterror koalisiyasında önəmi haqqında nəsə desin. Görün, nə qədər ehtiyacları var ki, Amerikada bir kongresmen çıxsın, bunların haqqında iki kəlmə xoş söz desin, ona 600 min dollar verirlər. Bəs deyirsiniz, bizim heç narahat eləmir, bizim becimizə də deyil orada deyilən sözlər. Niyə verirsiniz o 600 min dollar ona? Verin Azərbaycan xalqına da, verin o qaziyə. Qazi orada özünü öldürür, o 600 min dollarla neçə qazini xilas eləmək olardı? Bəlkə də indiyə qədər intihar edən qazilərin hamısını həmin pulla. Avropa parlamentində və Avropa Şurası Parlament Assambliyasında hansı miqdarda pullardan söhbət gedib? O İtalyan vitse prezident vardı, Luca Valenti. Ona bir nəfər, ona 2,5 milyon avro. Bəs deyirsiniz, Avropa Şurası önəmsiz qurumdur. Avropa Şurası önəmsiz qurumdursa, güya siz oranı tərk edirsiniz. Niyə onun bir vitse prezidentinə siz 2,5 milyon avro rüşvət verirsiniz? Niyə orada Alman nümayəndəyətinin başçısına o qədər pul verirsiniz? Baxın, indi bu saat Azərbaycan hökumətinin indi soyuq savaş apardığı o Frank Schwabenin yerinə olan başqa bir adam vardı, indi adı yadımda qalmadı, Fischer idi səhv eləmirəmsə. Azərbaycan hökumətinin lobbiçilərindən biridir, o rüşvət mexanizmində o da pul alırdı. Ona yaxşı pul verirdilər və Almanya prokurorluğu o işi apardı. Deməli, təsəvvür eləyin, əgər bu Avropa Şurası Parlament Assambliyası doğrudan önəmsiz idisə, nəyə görə Azərbaycanın 10 milyonlarla dollarını, avrosunu aparıb verirdi siz onlara? Nəyə görə? İspaniyalı deputat, Bolqar deputat, nə bilim, bütün ölkələrdən olan deputatlar aparıb pul paylayırdınız. Nəyə görə? Deməli, əziz həmvətənlər, buradan bu da çıxır ki, hər məsələdə olduğu kimi burada da səmimi deyirlər və yalan danışırlar. Əslində, çox ehtiyacları var ki, dünyanın harasındasa, xüsusilə də Avropa qitəsində, ABŞ-da, kimlərsə bunların xeyrinə heç olmasa bir cümlə xoş söz desin. Ona çox böyük ehtiyacları var. Amma xüsusiyyəyə qədər korrupsiyanın içində olduqlarına görə və represiya çempionu olduqlarına görə artıq özünə hörmət eləyən siyasətçilər bunların haqqında yaxşı söz işlətmir. Ona görə də indi Azərbaycan hakimiyyəti ilə ABŞ və Avropa İttifaqı arasındakı artan gərginlik Azərbaycan hakimiyyətinə yaxşı heç nə vəd eləmir. Azərbaycan hakimiyyəti onlara nə edə bilər ki? Mən ötən dəfə bu barədə danışmışdım. Maksimum biz Azərbaycanlılardan daha çox adamı həbs edə bilər. Hansısa bir Avropalını həbs edəcək, Avropalının hansısa bir iqtisadi marağına zərbə vura biləcək, Amerikaya nəsə eləyə biləcək, heç nə eləyə bilməz, heç nə. İqtisadi baxımdan, siyasi nüfuz baxımından, diplomatik güc baxımından o ölkələrlə müqayisədə Azərbaycandakı rejimin nəsə eləmə imkanı yoxdur. Yalnız öz vətəndaşlarına pisliyi daha da artıra bilər. Amma bu da əslində dalana aparıb çıxaracaq ölkəni. Bu yol seçilsə, bu yolda Belarus yoludur. Bu yolda sanksiyaların kəskinləşməsi yoludur. Ona görə də açığı mən hesab edirəm ki, indiki gərginliyin artmağına baxmayaraq, mən hələ də inanıram ki, deməli, indiki gərginliyin artmağı əslində, belə deyək də, qarşılıqlı şəkildə əsəb müharibəsidir. Qarşılıqlı şəkildə tərəflərin bir-birini yoxlamasıdır ki, kim hara qədər öz mövqeyində israrlıdır. Amma mən gözləyirəm ki, Azərbaycan hakimiyyəti məcbur olacaq bu beynəlxalq birliyin tələblərinin qarşısında geri çəkilməyə. Buna bu məcbur olacaq Azərbaycan hakimiyyəti. Başqa yolu yoxdur və sonuncu dəfə ABŞ dövlət katibi ilə, Blinkenlə, İlham Əliyevin telefon danışığından sonra Azərbaycanın prezident mətbuat xidmətinin yaydığı açıqlamadakı belə ifadə vardı ki, dövlətimizin başçısı, dövlət katibi Blinkenin nəzərinə çatdırıb ki, mən çalışıram onların yazdıqlarını olduğuna yaxın formada o sitatı sizin nəzərinizə çatdırım. Azərbaycan tərəfi beynəlxalq birlik qarşısındakı insan hüquqları ilə bağlı öhdəliklərinə sadiqdir.
Aydın oldu mu əzizən vətənlər? İndiyəcən deyirdilərmi ki, bizim öhdəliyimiz var beynəlxalq birliyin qarşısında? İndiyəcən demirdilər ki, kimin nə işi var? Heç kim bizim işimizə qarışa bilməz. Amma bu nə, hardan çıxdı bu söhbət ki, bizim beynəlxalq öhdəliyimiz var? İnsan hüquqları ilə bağlı. Həm də ona sadiqik. Bunu dedinizmi? İndi zəhmət olmasa onu yerinə yetirin. Göstərin ki, həqiqətən də siz bu öhdəliklərə sadiqsiniz. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyətinin öz ritorikasında sərtliyi qoruyub saxlamasına baxmayaraq, əslində geri çəkilməkdən başqa yolu yoxdur. Və Azərbaycan hakimiyyəti bu artan beynəlxalq təzyiqlər və eyni zamanda dünyada dəyişən geopolitik durumun reallıqlarını qəbul eləyəcək. Könülsüz qəbul eləyəcək, ləng qəbul eləyəcək, amma qəbul eləməkdən başqa yolu yoxdur.